Azərbaycan bu paradla dünya ictimaiyyətinə qalib olduğunu göstərdi. 30 il Azərbaycan xalqı hakimiyyəti səbr etdi və nəhayət qalib oldu. Bu sözləri Baku TV-nin Gürcüstan bürosuna verdiyi müsahibəsində Gürcü professor və tarixçilər bildirib. Xalqımızı təbrik edən Gürcülər Azərbaycan ordusunun Qarabağda layiqli tarixi qələbə qazandığını deyirlər. Первую очередь, я хочу поздравить весь азербайджанский народ. İlk növbədə bütün Azərbaycan xalqını, Azərbaycan ordusunu böyük qələbə münasibəti ilə təbrik edirəm. Bu, layiqli qələbədir. İstər strateji, istərsə də taktik əməliyyatlarla Azərbaycan əsl gücünü göstərdi. Mən eşq olsun deyirəm. Hərbi parad Qarabağ uğrunda canlarını fəda edən bütün şəhidləri ehtiramla yad etmək üçün təşkil olundu. Bu müharibə zamanında şəhid olanlar şərəflə canlarından keçdilər. Bir daha Gürcü xalq adından Azərbaycanı, Azərbaycan xalqını, Azərbaycan ordusunu təbrik edirəm. Eşq olsun Azərbaycan. Весь азербайджанский народ с победой и азербайджанскую армию. Хочу поздравить азербайджанский народ с великой победой. На самом деле. Азербайджан халкының шанлы галебе мүнәсбәтилә тәбрик итәм. 30 елдик Азербайджан халкы Азербайджан хөкүмәте бу галебене җөзлүйде. Мен сәмими галбдан тәбрик итәм. Мухарибәдә шәһид оланлары Аллаһтан рәхмәт диләйрәм. Онлар һеч вакыт ундылмаячаклар. Азербайджан бу парадла дөньяя Азербайджан бу парадла дөньяя иҗтимаиятына галиб булдыгыны гөстәрде. 30 il Azərbaycan xalqı hakimiyyəti səbr etdi və nəhayət qalib oldu. Qardaş Azərbaycan xalqını Gürcü xalq adından təbrik edirəm. Biz regionda geosiyasi tərəfdaşıq. Azərbaycan xalqının sevinci Gürcü xalqının sevincidir. Ona görə də bu gün də Gürcü xalqı bayram abuhavasında Azərbaycan xalqının sevincinə qoşulur. Tbilisi şəhər sakini də Azərbaycanın qələbə sevincinə qoşulduqlarını deyir. Qonşu və strateji tərəfdaş olan Azərbaycanın qələbəsini böyük sevinç hissi ilə qarşıladıq. Bu, həm hərbi, həm siyasi, həm də geosiyasi qələbədir. 1990-cı illərdə Azərbaycanın tarixi torpaqları işğal edildikdən 30 il sonra şəffaf hərbi əməliyyatlar nəticəsində Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. Bu, Azərbaycan xalqının, Azərbaycan hakimiyyətinin, Azərbaycan ordusunun tarixi qələbəsidir. Biz Gürcüstan xalqı olaraq, Qafqaz olaraq, Azərbaycan millətini, Azərbaycan xalqını səmimi qəlbdən təbrik edirik. Çıxınvali, samxedro operasiya işləyir.